Füzuli xəstəxanasına ezam olunduq. Ezam olunarkən biz briqada şəklində yollandıq. Bu briqadada əməliyyat cərrahı olaraq mən, əməliyyat tibb bacımız və kiçik tibb bacımız olmaq şərti ilə mülki şəxs evində yaralandı. O şəxs təbii ki, Bakı çatdırmaq mümkün deyildi. Müharibədə hər kəsin bir amalı var idi. Biz də həkim olaraq əlimizdən gələn ən yaxşı etməyə çalışdıq. Bizim xəstəxana birbaşa ön cəbhədə olmuş bir xəstəxanadır. Bizim özümüzdə də risklər var idi xəstəxanada. Hər an vurula bilərdik. Qəbələ televiziyasını izləyən dəyərli izləyicilərimiz, hər vaxtınız xeyirli və uğurlu olsun. Bugünkü verilişimizin qonağı 44 günlük vətən müharibəsinin qəhrəmanlarından biri olan neyrocərrah həkim, könüllü olaraq əskərlərə xidmət üçün, zabitlərə xidmət üçün, vətən oğullarına xidmət etmək üçün ezam olunan neçə-neçə əskərin həyatını qurtaran doktor neyrocərrah Tahirov Şamil bəydir. Şamil bəy Qəbələ rayonunun Norquşlaq kəndindəndir. Gəlin sizlərlə birlikdə bu dəyərli həkimimizi tanıyağın və sözü Şamil bəyə veririk. Çox sağ olun, Meymam əllim, dəvətiniz üçün sizləri və izləyicilərə salamlayıram. Özüm haqqında qısa bir məlumat verim. 2007-ci ildən Azərbaycan Tibb Universitetində daxil olmuşam, 13-cü ildə bitirmişəm. 2013-cü ildən 2018-ci ilə qədər neyrocərrahi ixtisas üzrə ixtisasımı artırmışam. Hal-hazırda Respublika Neyrocərrahi Xəstəxanasının həkim neyrocərrahı, eyni zamanda 113 təcil tibbi yardım xidmətinin həkim neyrocərrahı olaraq çalışıram. Şamil bəy, bildiyimiz kimi 44 günlük müharibədə hər kəs bir dastan yazdı, xalq olaraq, millət olaraq. Hərə əlindən nə gəlirsə etdi və siz də ən şərəfli bir işin arxasından getdiniz. Bu şərəfli iş həkim olmaq, insan qurtarmağa çalışmaq idi və o getdiyiniz yol haqqında, o getdiyiniz o şərəfli yol haqqında sizdən eşidək. Müharibədə hər kəsin bir amalı var idi. Biz də həkim olaraq əlimizdən gələn ən yaxşı etməyə çalışdıq. Müharibənin ilkin günü ən birinci çağırılan xəstəxanalara ezam olunmuş həkimlərdən biri kimi mən də bu 44 günlük müharibədə iştirak elədim. İlk 23 günü Füzuli Müalicə Diagnostika Mərkəzində həkim neyrocərrah olaraq qalan günləri 44 günlük müharibənin qalan 11 günü isə Respublika Neyrocərrah Xəstəxanasında aktiv şəkildə həm yaralı, həm əməliyyat olunası, həm müalicə olunası xəstələrə, həm lazım olarsa digər xəstəxanalarda həkim konsultant kimi yanaşıb xəstələri əməliyyat və müalicə eləməsində yaxından iştirak eləmişəm. İlkin dövrdə biz müharibə başlayan günü Füzuli xəstəxanasına ezam olunduq. Ezam olunarkən biz briqada şəklində yollandıq. Bu briqadada əməliyyat cərrahı olaraq mən, əməliyyat tibb bacımız və kiçik tibb bacımız olmaq şərti ilə bir briqada halında getdik. Növbəti günlərdə Füzuli Diagnostika Xəstəxanasında olduq. Təbii ki, yaxındakı xəstəxanalarda bəzən yaralı bölgələrində xəstələrə yardım edib, əlimizdən gələni eləməyə çalışdıq. Müharibə dönəmində, müharibə başlayarkən ilk olaraq könüllü ezam olan şəxslərdən birisiniz siz və bununla bu getməyinizi sizin ailədən bilənlər var idi mi? Və ya hara getdiyinizi ailə üzvlərindən kimlər bilirdi? Bu müharibə başlayan zaman təbii ki, Respublikada hər yerdə bir qaynaşma, bir abu-hava, bir müharibə abu-havası, bu təlaş var idi. Hər kəsin yaxını müharibə zonasında ola bilər, hər kəsin bir ailə üzvündən ən azından biri bir Azərbaycanlı olaraq ön cəbhədə idi. Bu müddətdə də təbii ki, biz ailəmizi təlaşa salmamaq üçün ilkin olaraq biz Naftalana getdiyimizi dedik. Naftalana ezamiyə olunuruq, hərbi
yaralılar olarsa yardım etmək üçün. Təbii ki, gedəcəyimiz yeri əvvəlcədən bilirdik. Biz əzam olunarkən özümüz belə istəmişdik ki, hərbi bölgəyə göndərilək, ən azından bir neçə yaralıya, yəni, ön cəhbədə olsa da, arxa cəhbədə olsa bir yardımımız edək. Təbii ki, həyəcanla qarşılandı. Sadəcə sakitləşdirməyə çalışdıq ki, biz Naftalana gedirik. Naftalan müharibə zonası deyil, müharibə zonası daha ön cəhbələrdədir. Siz Naftalan adıyla evdəkilərə deyirsiniz və gedirsiniz. Və getdiyiniz yeri hara gedəcəyinizi bilirsiniz. Çünki bu sizin içinizdən gələn bir hissdir. Sizin kimi dəyərli həkimlərimizin, yəni bütün xalq olaraq hər kəsin içindən gələn bir duyğudur və siz bu duyğunun üzərinə getdiniz, davam etdiniz. Və getdiyiniz yerdə nə cür qarşılandınız? Bir şəraitiniz var idi mi? Gələcək insanları qarşılayacaq bir gücü, motivasiyanı haradan götürdünüz? Hər bir Azərbaycanlıda bu motivasiya vardır. Məncə, hər kəs əlindən gələn ən yaxşı etməyə çalışırdı. Bu müharibə dövründə də dinc sakinlərin ora göndərdiyi yardımlar, cəmaat, əskərlərə necə yardım etdiyini hər kəs açıq-açıq şəkildə bilir. Bu motivasiya bizdə uşaqlıqdan var. Hər kəs millətinə xidmət etməyə çalışır. Biz orada çox isti qarşılandıq. Təbii ki, Bakıdan gəlmiş mütəxəssislər yardıma, yəni ən azından köməkdə olan bir insana yardım kimi biz getmişdik. Təbii ki, isti qarşılandıq, həm personal olaraq hər kəs qarşımıza çıxdı. İlkin dövrdə bizim əməliyyat şərtlərimiz, bizim əməliyyat tip otağımız başqa olduğundan çalışdıq, özümüzə uyğun bir vəziyyət düzəldək. İlkin olaraq əməliyyatxananın birini sırf beyin cərrahiyyəsi üçün hazırladıq. Öz avadanlıqlarımızı yerləşdirdik, öz alətlərimizi yerləşdirdik. Özümüzə uyğun olan sterilliyi, özümüzə layiq olan əməliyyat materialları istifadə etmək üçün hazırlıq gördük. Təbii ki, xəstəxana olaraq, təbii ki, ön cəhbədə olduğuna görə xəstəxana öncədən hazır idi. Əməliyyat, hərbi əməliyyatlar üçün yox, təbii ki, bura çoxdan işləyən, qurulmuş, düzülü, boşulu bir xəstəxana olduğuna görə hər bir şəraiti var idi. Biz də çalışdıq, o şəraitin içində özümüzə bir şərait quraq. Mənim üçün və bilirəm ki, izləyicilər üçün də çox maraqlıdır. Gedib yerləşdikdən sonra, özünüzə orada yer tapdıqdan sonra, öz şəraitinizi uyğunlaşdırdıqdan sonra etdiyiniz ilk əməliyyat. Ayın 27-si günü ilk bizə olan atəş nəticəsində top yaralanması ilə Ağdamda bir mülki şəxs evində yaralandı. O şəxs təbii ki, Bakı çatdırmaq mümkün deyildi, ağır yaralanmışdı. Bizə xəbər olundu ki, belə bir ağır yaralanmış mülki şəxs var. Sizin orada şəraitiniz varsa, gətirək sizə, yəni hərbi dövr başladığı üçün hər hansı bir təxliyə mümkün deyil, təbii ki, Bakı çatdırmaq an məsələsidir. Xəstə bizim xəstəxanaya gətirildi. Qeyd edeyim ki, bu fiziyoloji xəstəxanasında ilk hərbi əməliyyat, ilk hərbi yaralanma nəticəsində olmuş bir əməliyyatdır. Təbii ki, xəstə gələndə çox ağır bir vəziyyətdə gəldi, huşsuz, əllərində hərəkətsizlik, bir ayağında yalnız hərəkət var idi ağrıqıcına qarşı. Təbii ki, xəstə alınan yaralanmış bir qəlpə yarası idi. Təcili xəstəxanaya götürdüyü əməliyyata, əməliyyatımız uğurlu oldu. Bir sutqadan sonra, bir gündən sonra xəstəmizi Bakı təxliyə elədik. Təbii ki, xəstə komadan ayrılmışdı, əli ayağı işləyirdi. Bu da bizim üçün möcüzəvi bir yaxşılaşma oldu. Düşünürəm ki, bu işdə, xəstənin bu qədər yaxşılaşmasında bizim gələcək işlərimizdə də bir ruh yüksəlişi yaratdı. Xəstəxana olaraq, personal olaraq, briqad olaraq belə bir ağır xəstəni vəzifədən çıxarda bildiksə, yəni, daha da ruhlandıq bu işdə. Bir insanı qurtarmaq bəşəriyyətdə bütün insanları qurtarmaq kimi buyurur Allahın Rəsulu. Və belə bir sual sizə vermək istəyirəm. Digər qurtardığınız bizim əskərlərimizdən, zabitlərimizdən ağrı, acılı o günləri sizlə bərabər bölüşmək istəyərdik. Müharibənin ilk 23 günü fizioloji xəstəxanasında əməliyyatlarımızı elədik. Bunlardan təbii ki, 23 gündə beyin əməliyyatları incə və diqqət tələb edən, uzun müddət çəkən bir əməliyyatlardır. Bəzən ciddi şəkildə, məsələn, ilk günlərim, ilk 7 gün bizə demək olar ki, güllə yaralanması gəlmədi. Çox nadirən, çünki müharibə uzaqdan aparılırdı. Burada top mərmi yaralanmaları,
ciddi xəsarətlər, beyin qəlpələri, bir neçə qəlpə, bir neçə ciddi yaralanma xəsarətlərlə gəlmiş xəstələr idi. Təbii ki, yəni ağırlı olsa da qürur vericidir. Biz orada xilas elədiyimiz bir həyat, bir insanın ailəsidir. Yəni bir millətin bir nümayəndəsidir, bir əskərimizdir. Onları ön cəbhədə yardım elədiyi qədər elədi. Biz də arxa cəbhədə çalışdığımız qədər elədik, yəni yardımlarını. Nə qədər ağır olsa da mövzuya girmə, o qədər də qürur vericidir bizim üçün. Burada neçə-neçə insan həyatını qurtardıq. Qeyd edeyim ki, 23 gündə 26 beyin əməliyyatı icra eləmişəm. Bizim beyin əməliyyatları çox uzun çəkən, diqqət tələb edən, həddindən artıq incəlik tələb edən bir əməliyyatlardır. Hansı ki, bir xəstənin bəzən xırda bir yaralanması, xəstənin sonraki fəsadlarına, ömürlük iflic olmasına, həyatını itirməsinə daha ciddi xəsarətlər yol aça bilir. Biz insanın həyatını, yalnız insan həyatını qurtarmırıq. Biz çalışdığımız insan həyatını qurtarıb, onu normal həyata qaytarmaqdır. Burada təbii ki, iflicdən, hər hansı bir əlillikdən söhbət getməməlidir. Çalışdığımız qədər bu yöndə istiqamətdə köməkliyimizi elədik. Müharibənin ilk 7 günü bizim xəstəxanaya gətirilən yaralıların böyük əksəriyyəti hərbi xidmətdə davam etdirən əsgərlərimiz idi. Hansı ki, müharibə dövründə hərbi xidmətdə, hərbi yararlı əsgərlərimiz idi. 7 gündən sonra bizim xəstəxanaya müraciət edən xəstələrin, yaralıların əksəriyyəti hərbi xidmətini başa vurmuş, zabit, hərbi xidməti yüksək olan, hərbi rütbəsi yüksək olan insanlar idi, hərbiçilər idi. Biz də bunun sirrini hərbiçilərin özündən öyrəndik. Təbii ki, müharibənin ilkin dövründən də yaralanmış, yaralı hərbiçilərimiz olub. Sadəcə onlar hərbi missiyasını bitirməmiş, xəstəxanaya müraciət etməyiblər. Öz hərbi həkimləri tərəfindən yardım olunub, yaralı formada da yaralı hərbi işlərini davam etdirmişdilər. Bunu bir neçə gün sonra gəlib yarası irinləmiş, yarasında dərin yaralar, dərin izlər buraxmış əsgərlərimiz tərəfindən öyrəndik ki, bunlar bir günün yarası deyil. Niyə müraciət etməmişiz? Onlar bizə belə bir müraciət edirlər ki, biz hərbi xidmətdəyik, bizim hərbi amalımız var. Şamil bəy, məni maraqlandıran suallardan biri də, sizin etdiyiniz 26 əməliyyat dediniz. 26 əməliyyatda ən yadınızda qalan, ən belə təsirləndirici əməliyyat hansı idi? Necə ki, bildiyimiz kimi insanda son olaraq beyin ölür və ya bəzən deyirlər, ümidi ölür. Siz insanın beynini müdaxilə edərək onun ümidini ölməyə qoymamışsınız. Son ümidi ölməyə qoymadığınız insanlar kimlər idi? Deməli, bizim yaralı əsgərlərimiz demək olar ki, hamısı komada gəlirdi. Hətta biz onların adlarını belə bilmirdik. Yaralıların hərbi sursatları üzərindən götürülür, paltarları təmizlənir, hərbi formalar təhvil verilir. İlkin yardım oluna-oluna əməliyyatxanaya qaldırılır. Bu insanların biz adlarını, yaşlarını belə bilmirik, haralı olduqlarını belə bilmirik. Sadəcə yaralıların boynunda olmuş o dəmir jetonların üzərindəki adlara, bəzən rəqəmlərə, bəzən olmayan, hətta belə deyim, üzərində jetonu olmayan yaralılarımız olurdu. Biz onlara ad verə bilmirdik, naməlum, sadəcə naməlum əsgərimiz. Yerləşdirirdik, əməliyyatını edirdik və bundan sonra onlar araşdırılırdı kimlərdir. Biz həmin yaralıları o üzərindəki olmuş rəqəmlərə görə adlandırırdıq. Təbii ki, hərbi polislər, bizim hərbiçilərimiz, yaralıların yanında gələn yoldaşları bizə yardım edirdi ki, insan adını, soyadın. Hər bir əməliyyat bizim üçün yadda qalan idi. Hər bir insanın yarası belə yadda qalan idi. Yadda qalan hadisələrdən çox olub. Yadda qalan hadisələrimiz bizə müharibə ilə əlaqədə hər günümüz, hər anımız belə yadda qalandı. İndi düşünürəm ki, bugündən sonra da yaşadığım bütün həyatım boyu bu şeylər yaddan çıxmayacaq. Bu yaşadığımız hisslər, emosiyalar, insanlara göstərdiyimiz yardımlar, onların bizə etdiyi təşəkkürlər, onların ailəsinin indi də bizlə əlaqə saxlaması bu bir ömür boyu bizə bəsdir. Əməliyyatın içində ən təsirləndiyiniz hadisə və ya hansısa bir əsgəri narkozdan ayıldığı zaman dediyi ilk sözü və yaxud hansı elə bir xatirə yaddaşınızda qalıb mı? Elə bir danışılmış hadisələr olub, mənim dilimdən yox, başqalarının dilindən danışılmış hadisələr olub. Bir yaralımız gətirildi xəstəxanaya, təbii ki, ağır vəziyyətdə, komada.
xəstənin huşunu təyin edə bilmirik, insanın adını, soyadını öyrənə bilmirik. Bu insanla başında böyük bir sarğı var, qanaması ciddidir, sarğı bütün qanın içində. Həyat göstəriciləri minimaldır, yəni nəbzi əllənmir, yəni ürək döyüntüləri yox. Bizim reumatologlarımız tərəfindən təcili sürətdə xəstəyə ürək masajı olundu. Bundan sonra minimal puls əlamətləri yarandı, hansı ki bu insanda ümid verici bir əlamətlərdir. Lakin xəstənin bəbəkləri yenə də geniş idi. Bu ölüm əlamətləridir, beyin ölümünün əlamətləridir. Bir ümid verici əlamət kimi xəstənin ürəyi döyündüyünə görə bizim o insana eləyə biləcəyimiz son bir yardım kimi götürdük, əməliyyat elədik. Təbii ki, sarğını açdıqca vəziyyətin o qədər də ağır, yəni bundan da ağır yaralanmış insanlar əməliyyat etmişik, sağalıb. Bunları özümüzdə bir ruh bilərək, özümüzdə bir işə həvəs göstərərək, yəni təcili sürətdə, yəni mənim danışdığım bəlkə də bir 5 dəqiqə çəkə bilər, bizim bu qərarı verdiyimiz cəmi 2 dəqiqə, 3 dəqiqə çəkə bilərdi. Təcili sürətdə əməliyyata götürdük. Bu eyni tərəfin alından girib ənsədən çıxmış güllə yarası idi, qəlpə yarası idi, hətta qəlpə yarası idi. Təcili sürətdə əməliyyat elədik. Xəstəyə təbii ki, yardımımızı davam edirik. Biz əməliyyat edən kimi xəstələri Bakıya göndərə bilməzdik. Bu insanlar təxliyə oluna bilməzdi. Göstəriciləri çox aşağı, ürək döyüntüləri, nəbz əlamətləri, xəstə maşında Füzulidən Bakıya çatdırıla bilməzdi. Bu qədər təcili yardım həkimlərimiz belə bu işin öhdəsindən çətinliklə də varsa gəlirdilər, amma hər ağır xəstəni Bakıya köçürə bilməzdi. Bir sutka sonra xəstəni Bakıya köçürəndə xəstə yolda ayılaraq təcili yardım həkiminə, reumatoloqa belə bir ifadə edib ki, siz dünənlərin ümidinizi üzmüşdür. Həmin insana bugün də yaşayan, hətta həyati keyfiyyətləri olan insan əlil deyil, ayaq üstədir, gəzir, kiməsə möhtac deyil. Belə bir insana ürək vermişik, belə bir insana həyat vermişik. Təbii ki, bu bizə büyündən sonra yaşadığımız bütün ömür boyu bəsdir. Bizim beləsi xəstələrimizin sayı, yəni şəxsən mənim 42 əməliyyatım olub. Yaralı gətirildi bizim xəstəxanaya, təbii ki, ağırdır. Yaxınlaşarkən bizim bu döyüşdə, döyüşü qalib gəlməyimizə səbəbkar insanlar var. Bu insanların hər yerdə adını vurğulamaq xüsusu lazımdır. Bunlar xüsus təyinatlılar, bizim 052 deyilən, 052 deyilən yaşmanın əskərləridir, yaşmanın hərbçiləridir. Və belə bir yaralı yaxın gətirilir. Təbii ki, xəstə komadadır. Yenə də alından girmiş bir qəlbə yaralanmasıdır. Xəstə çox ağır bir vəziyyətdədir. Yaralının boynunda bizim dəmir jetonlar var. Bu dəmir jetonlar üzərində bozqurdun işarəsi var. Bozqurdun şəkli var, yazısı var. Və təbii ki, özünün rəqəmi var. Rəqəm yadında qalır. Bu Bozqurda olan sevgimizdən dolayı bu insanın rəqəmi yadında qalır. Əməliyyat edirik, əməliyyatdan sonra xəstə təbii ki, yenə də ağır vəziyyətdədir, köçürülür Bakıya. Bakıya köçürülən zamanı təbii ki, orada bizim yaralılarımız ağır olur. Bu yaralıların hansı xəstəxana gedəcəyini də bizdən məsləhətləşirlər. Biz istiqamət veririk ki, bu xəstə hansı xəstəxana köçürülsün. Bizdə yaralanmalar yalnız beyin yaralanması deyilən bir yaralanmamız olmurdu. Təbii ki, insanın yanaşı olaraq ya qarnından yaralanması var idi, qəlbə yaralanması, ayaqlarından yaralanması, çanağından yaralanması. Bu insanın həyatda qalması yalnız beyin əməliyyəti ilə qurtarmaq mümkün deyil. Ona yanaşı olaraq digər həkimlər də lazım idi. O cümlədən, yəni bizim bu yaralarımızın sonradan adını öyrəndiyim ədalət dostumuzun Bakıya köçürülməsində iştirak elədim. Bu insanlar sonradan mənə hərbçilər yaxınlaşdı. Dostumuzu itirmişik, yaralımızı itirmişik. Bu insan bizim üçün çox əziz bir insan. Təbii ki, yaralılar hər kəs başqaları üçün yaralı, əzizdir. Öyrəndi ki, bu insan yaşmada bir həkim imiş, sanitar imiş. Onun həyatını çalışdığımız qədər qurtardıq. Bu insan sonradan da təbii ki, Bakıda mən müharibə dövründə, ikinci hissədə, 23 gün sonra Bakıya gələndə həmin xəstə bizim xəstəxanaya köçürüldü. Orada da onun müalicəsini davam elədik. Əməliyyat üçün
digər bir əməliyyat üçün Türkiyə göndərildi. Təkrar gəldi Azərbaycanda bir neçə ay əvvəl bizim müharibə bitdikdən sonra da əməliyyatımız davam edir yaralılarla bərabər. Bir neçə ay əvvəl yenidən əməliyyat elədi. Xəstə Şuşalar bugünkü gündə gəzir, dolaşır, insan əlində ayağını bizə ediyor, həyati keyfiyyətləri yerindədir. Belə yadda qalan bir hadisələrdir. 23 gündə 26 əməliyyat edirsiniz Füzulidə və sonra Bakıya gəlirsiniz. Bakıya gəldiyiniz zaman Bakıda da əməliyyatlar davam edir və orada yaralı olan əsgərlərinizi görürsünüzmü və ya digər yardım etdiyiniz insanlarla rastlaşdığınız oldumu və bilirəm ki, siz həkim olaraq bu gözəl missiyaya davam edirsiniz. Bu onlardan tanıdıqlarınız varmı? Mən sizə başqa bir şey xatırladım. Bizim bu hərbi bölgəsində olan yaralarımız heç də təmiz yaralar deyildi. Bu yaralarımız çirkli yaralar sayıldığından, beyin daha həssas, daha infeksiyamız, daha həssas olduğundan açılır. Bakıya gəldikdə mən çox xəstə gözlürdüm ki, xəstəxanada ağır vəziyyətdədir bu insanlara biz belə əməliyyatlar etsək də belə yaraları belə çirklidir. 23 gündən sonra Bakıya, xəstəxanaya qayıtdıqda, işə qayıtdıqda belə xəstələrimizin sayının çox az olduğunu öyrəndim. Təbii ki, bu bizim üçün qürur verici bir hissdir. Xəstəxanada reanimasiya şəraitində çox az sayı, 3 ya 4 xəstəm rastıma düşdü. Amma digər xəstələri bir neçəsini şöbədə tapdım, bir neçəsinə digər reabilitasiya mərkəzlərinə daha sağalmış vəziyyətdə fizioterapiya, idman hərəkətləri etdirilən vəziyyətdə gördüm. Amma bu bizim üçün qürur verici bir hissdir. Mənim Mərdəkan Reabilitasiya Mərkəzində tapdığım bir yaralı var. Hansı ki, bunu biz beyninin bir yarısından, bir təpədən digər təpiyə keçən güllə yaralanması ilə əməliyyat etmişdim. Xəstənin adını, soyadını bilmədiyimə görə, təbii ki, sonradan izləyə bilmədik bu xəstə hara getdi, harada müalicə oldu, yaşayırmı, sağdırmı. Biz bu xəstənin mənə konsultant kimi Mərdəkan Reabilitasiya Mərkəzinə çağırıldım. Təbii ki, xəstəyə baxan zaman yarasını tanıdım. Biz müharibə dövründə xəstələrin, yaralıların, hərbiçilərin, zıvanyalı, rütbəli hərbiçilərin şəkillərini çəkməyə həmin zaman belə yox idi, həmin icazə verilmirdi. Sadəcə bizim gün ərzində 3, bəzən 2 əməliyyatlarımız olduğundan o xəstələrin yaralarını yadda saxlamaq üçün yara yerlərini, şəkillərini çəkirdim. Və həmin yara yerlərin şəkillərini, rentgen görüntülərini qarşılaşdığını gördüm həmin insandır. Qazimiz Elməddin Məmmədov bugünkü gündə də tam sağlamat, tam sağlam şəkildə həyatı davam etdirir. Mən o şəxsən o insanı Mərdəkanda gördüm və o mənə çox qürur verici bir hiss yaratdı. O vaxtlar insan əməliyyatdan sonra bir tərəfli iflic idi, bir tərəfli əli ayağı işləmirdi. Təbii ki, insanın bir döyüş ruhu var, idmançı ruhu var. Bu insan əməliyyatımızı bir gözəl şəkildə eləsək də belə, özü də ruhdan düşmədi. Hərəkətlərini, idmanlarını davam etdirdi. Bir neçə ay qabaq da bu insanın əməliyyat defektini titan lövhəyinə bağladıq, defektoplastik elədik. İnsan şükür Allah, bugünkü gündə də idmanına davam etdirir, ayaq üstədir. Çox gözəl də münasibətimiz var. O cümlədən əməliyyat etdiyim çox sayda əsgərimizlə, ailəsi ilə çox gözəl münasibətimiz var. Bu bizim üçün qürur verici bir hissdir. Mən olaraq, doktor olaraq, briqad olaraq, xəstəxana olaraq, xəstəxananın adına ən azından bir vətəndaş kimi müharibədə əli silahlı qapıya getmədiyim müddətdə yaralılara, heç olmasa bir yaralı ailələrinə kömək elədiyim üçün işimizdən fəxr edirik. Şamil bəy, o qədər gözəl danışdı ki, o qədər gözəl anlattı ki, müharibənin içində o qədər gözəl girdi ki, vaxtın hardan gəlib, hardan keçdiyini biz də bilmədik. Və ümid edirəm ki, nə qədər ki bizim bu cür həkimlərimiz, nə qədər ki bizim şərəfli, qeyrətli oğullarımız, ordumuz, əskərlərimiz, zabitlərimiz, xalqımız var, hər zaman başı uca olacaq. Və həqiqətən də qardaşımızın dediyi kimi, ön cəbhə var idi, arxa cəbhə var idi. Arxa cəbhədə hər birimizin gördüyü, əmilərin, anaların etdiyi dualar, körpələrin etdiyi dualar, gücü çatan hər kəsin birinin su aparması, birinin meyvə aparması, birinin körpə uşağın məktub yazaraq, ey əskər,
sadəcə olaraq məktub yazaraq sənə kömək eləyirəm deməsi də heç yaddaşımızdan çıxmadı. Və mən son söz olaraq, yenə sözü Şamil bəyə verirəm, yaralı əskərlərimizə, əməliyyat etdiyiniz əskərlərə və Azərbaycan ordusuna son olaraq nə deyə bilərdiniz? Gözəl vurğuladınız. Orada bizə olunan hər bir yardım bizə bir böyük bir ruh idi. Biz yaddan çıxarılmamışdır. Baxmayaraq ki, həkim idik, cəbhədə idik, ön cəbhədə idik. Bizim xəstəxana birbaşa ön cəbhədə olmuş bir xəstəxanadır. Bizim özümüzdə də risklər var idi. Xəstəxanada hər an vurula bilərdik. Bu şeylərə görə həqiqətən mən Qəbələ cəmaatına öz minnətdarlığımı bildirirəm. O cümlədən Azərbaycanın ayrı-ayrı bölgələrində olan məktublar, yardımlar, onlar bizə bir ruh idi. O göndərilən dəstəklərə, yardımlara bizim mənəvi ehtiyacımız var idi. Hər bir insan haqqında, hər bir insan unudulmadığı haqqında bizə böyük bir dəstək gəlirdi. O cümlədən Qəbələnin hər yerindən bizə gəlmiş insanlar, olmuş zənglər, bunlar bizim bir ruh yüksəliyi yaradırdı. Bu işin önündə duran Polat Həşimov kimi generalımız bizə bir böyük bir ruh yaradı. Biz başa düşdük ki, yəni bu müharibədə hər kəs eləyə bildiyi bir insanın ölümü, bir generalın ölümü qədər ağır bir şey yoxdur. Amma o bizdə bir ruh yaradı. O ruhdan sonra Qəbələ cəmaatı olaraq biz 37 şəhid vermişik. Onların hamısının qabanda baş əyirəm, adlarını çəkmək istədiyim şəhidlərimiz çoxdur. Rüstəm Atakişiyev, Tapdıq Ağayev, İsmail Kərimov, mənim sinif yoldaşım olub, ailəsi qabağında. Baş əyirəm, əllərini öpürəm, belə bir insan, belə bir döyüş ruhunda olan insanlar yetişdiriblər. Bizim Şuşa qartalı dediyimiz Abuşov Bəhruz, Şuşada böyük bir adsan qoyub şəhid olub. Biz bu insanların, eyni zamanda bu 37 şəhidin qarşısında baş əyirik, ailəsi önündə baş əyirik ki, belə vətənpərvər insanlar yaradıblar, belə vətənpərvər ruhda insanlar yetişdiriblər. Bu müsahibə üçün Mehman Əli, sizə xüsusi Qəbələ TV kanalına xüsusi təşəkkürlərimi bildirirəm. Eyni zamanda təşəkkürlərim bizim bu müqəddəs amalımıza yetməkdə, bizim bu insanlara yardım eləməyimizdə, xəstəxana olaraq, fizio-diagnostik xəstəxanasına, neurocərrahiyyə xəstəxanasına, personal olaraq öz briqadama, öz həkimlərimizə, eyni zamanda cəmaatımıza, öz bizə bu ruhu verən ailəmə təşəkkür edirəm. Azərbaycan şəhidlərinin, Qəbələ şəhidlərinin ailəsi və ruhları qarşısına baş verir. Mən sizə təşəkkür edirəm. Sizin kimi dəyərli doktorumuzu, həkimimizi tanıdıq. Həqiqətən 30 yaş olmasına baxmayaraq, 30 yaşlıq ömürdə həyatınızdan nələr keçdi sizin? 30 illik, 31 illik ömür sizlərin həyatında nə izlər buraxdı? Şərəfli izlər buraxdı, çətin izlər buraxdı. Amma bildiyimiz bir şey var. Bu izləri yazan, siz dediyiniz kimi, şəhidlərimiz oldu. Vuruşan qazilərimiz oldu, əskərlərimiz oldu. Biz də Allahdan bütün şəhidlərimizə, Azərbaycanımızın hər bir bölgəsində, hər yerində olan şəhidlərimizə uca Allahdan rəhmət diləyir. Onların ailəsinə bol-bol səbir arzulayırıq. Qazilərimizə acil şifalar arzulayırıq. Nə qədər ki Şamil bəy kimi, nə qədər ki işini bu cür şərəflə, bu cür qürurla yanaşan həkimlərimiz, həkim briqadalarımız varsa, inşallah ki, heç bir zaman belimiz yerə dəyməyəcəkdir və hər birinizə təşəkkür, uğurlar arzu edirik. Əziz izləyicilərimiz, Allaha əmanət olun. Star Petrol keyfiyyətli avtomobil yanacağının tək ünvanı. Yolunuzu buradan salsanız, sizi yalnız uğur gözləyir. Şirkətin Qəbələ şəhərində, o cümlədən rayonun Hacıağlılı və Nuhurquşlu kəndlərində fəaliyyət göstərən filiallarında arzu edən sürücülərə bonus kartı təqdim olunur. Sürücülər həmin kartı əldə etdikdə avtomobilin yanacaq kəndinə doldurulan yanacağa ödənilən vəsaitin 1,2% onlara geri qaytarılır. Star Petrol zamanın parlaq ulduzudur. Enerjini onlar alan avtomobilin gücü heç vaxt tükənmir. Çünki Star Petrol onun at qüvvəsinə yenidən təkan verir. Yanacağı buradan alın, keyfiyyətindən razı qalın.